Kişi odur ki, sinəsinə çəksin, desin sən mənimsən, bu qədər. Bir qadın çılğınlıq eləyirsə, bir qadın dəllik eləyirsə, bir kişiyə davamlı, davamlı, necə deyim, qışqırır, bağırır, Yorursa. Qısqanclıq eləyirsə, onun üçün də o qadın çox sevir. O qadın çox sevir. Sevgi hər adama verilmir. Allah sevgini hər adamın qəlbinə salmır. Allah sevdiyi bəndələrə sevgini verir. Elə bilirsiniz, hər kəs sevir bu dəqiqə. Yox, yox. Elə Bəy, qadın, Gözəl fərq- gözləsin. Hər kəs Bəli. sevə bilir. Baxın, 70% insan, elə ailələr var ki, sevgisiz bir həyat yaşayır. Nə üçün? Evlad üzərində. Bəli. Nə üçün Nələrə bu belə səxavət? Valideynlər deyər? üzərində. Valideynlər, bu ayıbdır, o ayıbdır, bu olmaz. Orada sevgi yoxdur. Orada bir balaca hörmət var, o da evlada görə var. Bəli. Kişi öz həyatını yaşayır, qadın da öz balalarına həyatını həsr eləyir. Mən ona görə bayaq dedim ki,